Salam əziz xanımlar. Kanalıma və mətbəxmə xoş gəlmisiniz. Bu gün sizlerle çox ləzzətli, çox dadlı, cəmi 3 ərzaqdan istifadə edərək gözəl bir kuraviye hazırlayacağam. Gəlin başlayaq hazırlamağa. Əvvəlcə qabımıza bir paçka kakolu puding əlavə edirik. Üzərinə bir stəkan qiya əlavə edirəm. Yaşıdık, karşıdık. Və üzərinə 3 stəkan un, az əlavə edib, xəmirisi yurum. xəmirimiz hazırdır. Bucuc yumşaq xəmir alındı. İndi qurabiyamda şəkər verməyə başlayıram. Bucür götürürəm qurabiyamızdan. Bucür forma verdim. Sonra yumurtanın ağına bucür bulayıram. Daha sonra ağ küncü dü bucür ağ küncüdə koyacağım. Ve kapımıza yalacağım. Yumurtanın ağına bir de bulayram. Sonra pinç de bulayram. Cheers. Qabət düzürəm. Mənim qurabiyələrin yarısını ağ ah, küncürdlü elədim, yarısını isə ağ ah, kakolu edirəm bucuc. Mən qurabiyələrin yarısını ağ ah, küncürdlü elədim, yarısını isə kakolu edirəm, ağ ah, kakolu. probiyələrimizi bu cür hazırladım. İndi barmağımla hərəsinin ortasına balaca belə edəcəm. Və 180 dərəcədə 15-20 dəqiqə bişməyə verəcəm. Əsxanlarımız, şirin yatımız hazırdır. Çox gözəl alınır siz üzərinə 5 dənə kimi əlavə edəcəm. Hərəsinin üzərinə bir az 5 dənə kimi əlavə edəcəm. Bu üzərlərinə cür qonda qoyub qraviyələrimiz hazırdır, çox gözəl alındı. Əgər bəyəndinizsə, kanalıma abunə olaraq, like ataraq mənə dəstək olmağı unutmayın. Yeni videolarda görüşək.